Azərbaycan ordusu Ağdərə bölgəsindəki Sırxəvən kəndi istiqamətində mövqelərini 370 metr irəli çəkib. Publikazın məlumatına görə bu barədə erməni mənbələri yazır. Kənd icmasının rəhbəri Ruslan Arsamyan bildirib ki, Azərbaycanlıların mövqeyi Vank-Dramban kəsişməsindən 1,5 km məsafədə yerləşirdi. 370 metr irəlilədilər və mövqeləri tutdular. İki erməni mövqeyinin kəndə tərəf 300 metr geri çəkilməsini tələb etdilər və yalnız bundan sonra geri çəkiləcəklərini bildirdilər. Sülh məramlarının iştirakı ilə keçirilən danışıqlarda Azərbaycan hərbiçiləri mövqelərini dəyişdirməyib.